Əməkdar jurnalist Xoşqədəm Hidayət qızı ona rüşvət təklif edildiyini açıqlayıb. O, bu barədə Səni Axtarıram verilişində danışıb. Hidayət qızı deyib ki, onun üçün dürüstlük hər şeydən önəmlidir. Həyatımda kimsəyə xəyanət etmədim. Ac, susuz qaldığım zamanlar oldu. Qəzetdə işlədiyim vaxtda mənimlə çalışan bir insanın əleyhinə olmağım üçün 100 min manat təklif etdilər. Bu 2000-ci illərdə olmuşdu. Özü də evim yox idi, amma qəbul etmədim.